mən dizayner Xəqan Əhmədov. Deməli bu dərsimizdə 3docean.net-ə, yəni MVata-dan 3docean.net-ə necə model yükləyəcəyimizi və necə satışa çıxaracağımızı göstərəcəyik. İlk öncə modeli satışa necə hazırlayacağımızı göstərəcəyik. Deməli belə bir papka yaratmışam və bir golf topu modelimiz var. Burada ridimi, demə texi var. Bunu açım nə, e, nə yazdığımı göstərməyəcəncə. E, Ritmidə deməli modelin adı qeyd olunub. E, hansı formatıdır? Məsələn, məndə 2018 lazım idi, 2015-i saxlamışam. Məsələn, Vrayn formatdan ehtiyacımız yoxdur. Deməli, 2015 e, Tirdamax, Cinema 4D, OBC, Fbx, STL, Devegi və Dexi formatlarını paylaşmışam. Bunlara ehtiyacımız yoxdur. Sadə bir şəkildə yazarbəsə elə. Və bu şəkildə poligon sayıla, low poly və high poly-nə poligon sayıları göstərilib. Bu bizim üçün yetərlidir. Ardından bizim render papkamız var. Render papkasının içərisində modelin e, müxtəlif görünüşlərdən renderləri, indi 5 dənə, 4 dənə, hər nə qədər istəyirsə olardı. Ardından wireframe renderləri var. Bunlardır və ee export papkasına gedərək, export papkasında da Eə bax bu bütün bu formatlarımız burada yazdığımız formatlar avtomatik eksport olunub çıxardılır. Tirdamas və mütləq OBC formatı olmalıdır. OBC olmasa faylı qəbul eləmir. Ardından nə edirik? Deməli, bunun üzərinə sağ düymə vururuq, arxivə əklə deyirəm və zip fayl şəklində yaddaşa verirəm. Arxivini çıxartdıq. Ardından delete elib bunu silirəm. Render papqası üzərinə də sağ düyməyə arxiv əklə deyirəm və zip deyirəm. Bunu da arxivleyirəm və render e, failini saxlayıram. İki dəfə açıram, tıklayıq açıram. Deməli, ilk önce Gelin buradaki şərtlərlə tanış olaq. Deməli, tv'de okuyan nöqtə girdik. Ardından, e, demeli bizim e, kestikten sonra e, profil üzərinə dashboard deyirik. Dashboarddan, hemen həmin bu hissedir, dashboarddan sonra Demek buradan select ə kateqoriyadan demə 3D model seçirəm, next deyirəm. Ardından burdan başlayacaq hər bir şey. Bosu bizim burada bəzi şərtlərimiz var. Məsələn 80-in 80-ə və 590-ın 590-a şəkil istəyəcək. Ön görünsün. Bunu öncədən hazırlayaq. Deməli şəklimizi götürürük. Açırıq məsəl Photoshop-u. İki dənə fayl yaradacağıq burada. Birincisi 80-in 80-ə və 590-ın 590-a. Control N deyirəm və yaxud da burdan fayldan, məsələn belə deyim də, new. A, fayldan new, control N deyirəm. Bizdə burada ilk öncə yaradacağıq 590-ın 590-a bir fayl. Ardından yenə control N deyirəm və 80-in 80-ə 80-ni 80-ə yaratdıq. Yaxınlaşdıraq bunu. 80-ni 80-ə. Və bizim bu rəsmimizi, bax bu rəsmi sürüşdürürəm, üzərinə atıram. OK deyirəm. Enter dedim daha dörsə. Control Shift S. Və JPEG formatı deyərək bunu 590 x 590 olaraq yaddaşa verirəm e masanın üstünə. Yəni raboç stolə, desktop-a. Ardından 80-in 80-də olan bölmə -e keçdim, e, layer-ə keçdim. Gol topunu yenədən bura yerləşdirirəm, enter deyirəm və control shift s. Ee, JPEG deyirəm və bunu 80 80 olaraq qeyd edirəm. Bunlar o saytin mütləq şərtləridir. Buna ehtiyacımız yoxdur artıq. Və geri döndüyümdə artıq buna da ehtiyacımız yoxdur. Bunu da silirik. Və bu iki faylı sürüşdürüb e, papka içərisinə atırıq. Ardından E, açırıq e, həmin ki səhifəmizi adı qeyd eləyəcək adını qeyd edək burada bizim text faylımızda adı var control c deyirəm və name bölməsindən control v ilə stab deyib yapışdırıram ardından bütün bunların hamısını control a deyərə işarələm control c və control v deyərək yapışdırıram və choose file bölməsindən deməli desktopa gedirəm mənim faylım e, deməli Hansa'da. Golf topu, golf bal jenilik. Aha. Golf bal jenerik. Ctrl A diyelim ve yalnız bu file'ı export render 590 80 80 Bunları işaretledim ve open dedim. Hal-hazırda yüklenme başlandı. Yüklenmenin tamamlanmasını gözlürük. Yüklendi. Ardından 80-in 80-ə olandan seçirik, bab 80-in 80, 80 JPEG-i. Yəni bura bizim bu seçdiyimiz, yəni hazırladığımız 80-in 80-ə olan şəkli e, yükləyirik. Ardından 590 olan bölmə 590-ı 590-a hazırladığımız rəsmi yerləşdiririk. Preview image seti isə bu renderləri yerləşdirir, render papkamızı yerləşdiririk bütün renderləri, yəni e, 3D view imicimiz yoxdur. Hal-hazırda videomuz yoxdur, yerləşdirməyə etdi. Varssa sizdə yerləşdirsiz, yoxdursa bu 360 dərəcə panorama video üçündür, e, model üçündür. Deməli main fayldan isə biz export zip yerləşdiririk. Yəni bizim fayllarımızı yerləşdiririk. Kateqoriya bölməsinə keçirik. Bizdə burada kateqoriyalarımız var və kateqoriya bizdə hal-hazırda e, deməli biz axtaracağıq Toys and Games. bu şəkildə axtardı. Animasiya xeyr olunmayıp, Lov polisi belli var, materialı var. Rigging olunmayıb, tekstura olunmayıb ve UV map'ı yoxdur. Sizdə varsa bunları qeyd edə bilərsiz. Ardından geldiği burada bizim hazırladığımız formatları seçeceğiz. Cinema 4 deyirəm, varımızdır. Kontrola basılı tutarak Kontrol DVG DXF. Ardından Kontrol FBX. Control Max ve Kontrol OBC diyerek bütün formatlarımızı seçtik. bizim hazırladığımız formatda. Burada credit indir, yəni hansı max formatında və ya həansı proqramda hazırladığını göstərir. Demə biz də göstərir ki, Tirdamax 2015-də hazırlanıb. Əslində biz də 2018-də hazırlanmışam, amma mən oraya yerləşdirim 2015-də. Səbəb də odur ki, məsələn, bəzi yerlərdə məsələn, kompüter ləyhədən atıq çox zəyif olmuş ola bilər və onlarda məsələn 2018 olmamış ola bilər. Mütləq 2015 yükləsiz bütün hər kəs, yəni dünyada hər insan ee həmin modeldən istifadə edə bilər çox rahatlıqla. Ardından burada ee poligon seçilidir. Poligon count deyir, yəni poliqondan sayı verir. Açırıq həmin faylamızı və low poly-dəki poli sayını, yəni poligon sayı kontrol Z ilə və kontrol V ilə bura yapışdırırıq. Ardından tax deyir. Bu taktları yazmağın bir yolu var. Məsələn mən ona sizə göstərəcəm, amma burada məsəl biz özümüzdə yaza bilərik hal-hazırda. Və ya hətta orada başqa bir saytlardan götürmə qaydası da ola bilər. E, deməli, açıq məsəl üçün deyək ki, e, biz məsəlçün, mən məsələn mən axtarım həmişə Turbo Suzuki-də axtarram olar. Məsələn Turbo Suzuki-nin özünü açıram burada. Bura yazıram məsəl Golf. Golf Pol. Qolpol yazdığım zaman, e, bu axtarma metodlarından sadəcə birdir. Məsələn, ilk səhifələdə çıxanlardan birinə baxaq. Məsələn, bu, bu var burada hal-hazırda. Açdım və bunun aşağısında bizə görsə tağlar göstərir. Bunda azdır. Geri dönək. Məsələn, taksı çox olanlardan birinə baxaq. Məsələn, Qolpol generik var. Hə, burada yetərlə qayda taks göstərir. Baxın, ən aşağıda bunların taksları göstərir. Burdan bunları kopyalaya bilər. Yəni bu önəmli bir şey deyil. Ə kontrova vena bura yapışdıra bilərik. Bu önəmli bir şey deyil. Sadəcə onun heç bir biliklərini ya da məlumatlarını oğurlamaq kimi bir şey də sadəcə taksdadır. Hazır seçili və bunu axtarmaqdansa, yəni bunlar özünü təsdiqləmiş fayllardır. Ordan yəni onun seçim görürsüz ki, ön sıralara düşür. Mütləq bunların taksdan istifadə etməyə məsləhət görədmirəm. Yəni ən azından mən eləncə edirəm. Ardından taksdan seçildikdən sonra burada biz, demək, qiymətləndirmə var. Pulsuz model paylaşılmır özüm yoxladım ki, yəni pulsuz model paylaşılmır. Sadəcə buradan qoymaq istədiyiniz rəqəmi girdim. Mən bunu 1 yazıram. Deməli, iki cür rəqəm seçmə var burada. Onların hesablamalarında bunun şərtləri var və bu hissələrə vurduğumuz zaman əslində hesablamalar niyə görə fərqli getdiyini orada açıq-aydın görmək olar. Mən məsəl üçün ikisinə də 1 yazdığım zaman ən sonda 4 dollara və 7 dollara çıxır və bunların niyə bu fərqli olduğunu həmin bu bölməyə tıklayaraq ingilisçəsini tərcümə edərək çox asanlıqla başa düşmək olar. Ardından, yəni siz ən sondakı rəqəmi, yəni əgər modeliniz bahalı modeldirsə, məsələn burada 10, 15, 20 və s. daxil edə bilərsiniz. Və özünüzün model haqqında moderatora demək istədiyiniz bir nəsə bir məlumat varsa, ya da özünüz məsəl komment yazmaq istəyirsinizsə, bu bölmə yazır ki, mənim bir kommentim yoxdur hələ ki. Və bu bir qismi mütləq vururuq. Bu nə deməkdir? Yəni mən təsdiqləyirəm ki, model tamamilə mənə məxsusdur və e, heç bir təlif haqqı yoxdur. Yəni təlif haqqlarının hamısı mənə aiddir. Bu ardının uplad edirik. Ha, hə, burada yazılan məlumata görə bax tərcüməsinin də üzərinə vura bilərik. Deyək ki, hazırda E, təbriklə, dosyanız uğurla yükləndi. Yəni məlumatlarınız yükləndi və hal-hazırda getdi moderasiyaya. Deməli, moderasiya normalda 24 saat çəkir. Əgər ilk dəfə model yükləyirsinizsə, 48 saat və s. çəkə bilər. Amma normalda sonra 24 saat ərzində modellar ə e, hal-hazırda profilinizdə görünmüş olur. Modeliniz yükləndikdən sonra harda görünəcəyini bilmək istəsə, portfel bölməsini keçə bilərsən. Mənim məsələn daha öncədən burada yüklədiyim modellər var. Hal-hazırda burada 116 model yükləmişəm. İndi qoy bu topu da çox güman ki, e, sabah yüklənmiş olacaq artıq və 117 model olmuş olacaq. Və bütün məlumatlar burdadır. Burada satışların sayını göstərir. Mən e, hardasa belə deyim, əslində çoxdan burada 2017-dən qeydətli olsam belə Ə, hərçə 15 günə yaxındır mən bura modeli yüklürəm. Sadə qeydiyyatdan keçmişdir model satın almaqdır, amma öz modellərimi hərçə 20 günə yaxındır burada satışa qoymuşam. Turbo Sudist CGC Trade və s. də hərçə 2 ilə yaxındır, amma burada 20 gündür. Çünki buranın qeydiyyatında bəzi problemlər var. O qeydiyyatla məsələn biometrik istəyir. Onda mütləq ə, notebookdan ə, keçməyi yoxlayın. Çünki notebooklarda normalda ə, deməli kamera çox normal olduğu üçün Ə onunla sizin üz rəsinizin çəkməsi çox daha rahat olacaq və biometrik e, deməli registrasiyadan keçə biləcəksiniz. Bu qədər. Yəni məlumatlar hamısı bura yüklənir. Əlavə nəsə bir suallarınızsa mütləq komment bölməsinə yazın. Mən cavab cavlandırıb bilərəm. Yəni nə məlumat olsa, məsəl registrasiyayla bağlı bilirəm ki, problem yaşana bilər. Onunla bağlı nə yəsa cavlandırma mümkündür. Burada sizdən tələb olunan şey registrasiya üçün bir xarici pasportun xarici şəxsiyyət vəsiqəsinin varsa onun kopyası tələb olunacaq, arxa üzü, qabaq üzü və s. öz şəxsiyyət vəsiqəniz, bir də ki, mütləq dediyim kimi ya notebook-dan ya da telefondan qeyd etdən keçir ki, kamera normal olsun və sizin o biometrik, yəni üz izgilərinizi nəzərə ala bilsin. Bu qədər.